sağ olun. Qulaq asın, doktor sizin cavabı izi verəcək. Buyurun. Bu uşaq ki, çox qarnı ishaldir. Bəzən biz dedik ki, bədənin füzulatı, məsələn, əsərəq mətfudan dəf olur. Bəzi zaman ishal mekanizmi təbiət bədəndir ki, bu füzulatı dəf olur. Təmizləmək üçün bəli bədən. Ona görə hər nədə dava verirlər, o ishalin qabağı tutulmur. Elə bu nəzlələri ki, dedik, bir uşaq ki, nəzləsi olsa, ya sinoziti olsa, bunlar tökülecək rudələrdən, gələcək rudələri. O şəkildə çıxır işləyə, bədənlər bayra tutulur. Nənə bələ deyəcək ki, bu, məsələn, ishaldir. Dərhal ki, bu... Qusma ilə bərabərdir. Çün qusmaqla bağımdır, cərə hətmən əqidəyi tulanı olur, qabağını tutaq. Bu şərbət Jalinus ki, dedik, heyvanın sikəncəbini deyil. Bunu hətmən, iki qaşıq murabba xoru, çün uşaqdır, qəzadan qabaq versinlər. Və qəzadan sonra da bir anar şərbəti, narın şərbəti əsəli ilə və nəna ilə düzəlib bir dənə şirkət vurub şərbət iştihavərdir, adı şərbət anardır. Bəli, şərbət. Bəs o Jalinus şərbəti ki, heybay. Nahardan qabaq, şamdan qabaq, iki qaşıq murabba xori, bir çiçik istikanı, ya yarım istikanı suyun içinə tökələr, qaynar suyun içinə, biz ara ki, soğuldu. Onu da versinlər bu şərbət. Narın şərbətində qəzadan sonra. Və xob, təqviyyət eləyələr dəyə bu məqzicat ki, dedik, badamdı, fəndoqdı. Bəli. Bunlarla hətmə, bunları pudr eləsinlər, sütünü içində. Hələ sütünü içində tökməyələr. Özüm, elə uşaq yesə çox yaxşıdır. Alma suvi, həviç suvi, bunlar çöz. Yaxşıdır. Bəli, bunlar qan güzəldər bədənində və bu uşaq güzləndir. Təəssüflə vaxtımız sonra çatdı. Xanım Məsədi istəsələr, gələn